Azərbaycanın şəxsiyyətinə salam. Qarabağda müharibə bizim qalibiyyətlə başa çatandan sonra bəlli məsələdir ki, işğaldan azad olunmuş ərazilər tamamilə sıfırdan dirçəlməliydi. Çünki düşmən həmin istiqamətdə, həmin torpaqlarda əlinə nəyi keçibsə məhv edib, torpağından havasına qədər. Deməli, biz üçün hələ qabağda görəsi işlər çoxdur. 4 yanvar 2021-ci ildə Qarabağ Dirçəliş Fondunun yaradılması ilə bu istiqamətdə atılmış ən vacib adımlardan biri məhz Dirçəliş Fondu Qarabağın sözün əsl mənası dirçəlməsi üçün əlindən gələn edir. Elə bu istiqamətə danışmaq niyyətimiz var. Qarabağ Dirçəliş Fondunun İdarə Heyətinin sədri Rəhman Hacıyevlə real intervyu edirik və Rəhman müəllim yaxın 20-25 dəqiqə ərzində bu məsələləri bizə tam danışa bilər. Rəhman müəllim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Rəhman müəllim, bəlli məsələdir ki, həmin o ərazilərə gedəndə və sözün əsl mənası hər kvadrat metri belə dağılmış görəndə üzərinizə nə dərəcədə ciddi bir işin düşdüyünü görmək həm asandır, həm də başa düşür ki, siz nə qədər çətin işin altına girmiş olursunuz. Amma hər halda, məhz Qarabağ Dirçəliş Fondunun ilkin olaraq struktur və strategiyası, inkişaf istiqaməti barəsində müəyyən məlumatlar əvvəlcə almaq istəyərdim. Çox sağ olun, bütün tamaşaçıları salamlayıram. İlk növbədə mən qeyd eləmək istəyərdim ki, sizin dediyinizdə sözsüz ki, həqiqət var. Erməni işğalçıları bu uzun müddət ərzində, 10 illiklər ərzində bizim tarixi torpaqlarımıza, Qarabağımıza çox böyük ziyan vurublar. Həqiqətən də ərazilərə baxanda istər oraya getmək vasitəsilə, istər şəkillər və ya video vasitəsilə bu zərərin nə dərəcədə iri miqyaslı olduğunu yəni görmək çətin deyil. Obyektlərin, dağıdılmış obyektlərin sayı yüzlərlə, minlərlə ölçülür. Cənab Prezident öz çıxışında qeyd etdiyi kimi bu ərazinin 4 Lüksemburqa bərabər bir ərazinin olması onu göstərir ki, bizim, yəni Azərbaycanın görüləsi işi nə qədər böyükdür və yükü nə qədər çətindir. Amma buna baxmayaraq, möhtərəm Prezident öz çıxışlarında dəfələrlə qeyd etdiyi kimi, Azərbaycan dövlətinin bunun üçün bütün lazım resursları var. Bu 30 ilə yaxın bu dövrdə, bu müddət ərzində erməni tərəfi sözsüz ki, heç bir şübhə yoxdur. Bu əraziləri özünə inteqrasiya etməyə çalışırdı. Bunun üçün yəni, böyük səylər göstərirdi. Xaricdə marafonlar keçirirdi. Bunun üçün cürbəcür fərqli-fərqli fondları qoşurdu bu işə ki, vəsaitləri dünya ermənilər tərəfindən toplasın və bu istiqamətə yönəlsin. Amma gördüyümüz kimi və bunu cənab prezident öz səfərləri ərzində hörmətli Mehriban xanımın canlı yayımlarında bu göstərilən video kadrlarında görmək olur ki, ermənilər istədiklərinə nail ola bilməyiblər. Yəni, həmin bu ərazilər həqiqətində bərbad vəziyyətdədirlər. Hətta onların yaşadıqları belə, məskunlaşdığı belə ərazilərdə burada Hadrutu misal gətirmək olar. Vəziyyət çox acınacaqlıdır, yəni o hansısa yaşayış keyfiyyətindən danışmaq mümkün deyil. Bu o deməkdir ki, erməni tərəfi istədiyinə nail ola bilməyib və bu əraziləri yəni öz istədiyi kimi qura bilməmişdir. Azərbaycan isə sözsüz ki, bizim dövlətimiz heç bir şübhə yoxdur, Qarabağ ərazisini dirçəldəcək, bərpa edəcək. Və burada yenə də fondun fəaliyyətindən danışsaq, cənab prezident tərəfindən bütün dövlət qurumları, bütün dövlət orqanları qarşısında müvafiq tapşırıqlar qoyulub. Fond sadəcə bu böyük belə deyək, komandanın bir elementidir. Fondun qarşısında müəyyən tapşırıqlar qoyulmuşdur. Bunlar özlərini həm hörmətli cənab prezidentin fərmanlarında əks olunub, həm cənab prezident tərəfindən təsdiq olunmuş nizamnamədə də əks olunub həmin bu vəzifələr, bu məqsədlər. Və Qarabağ Dirçəliş Fondu bu yaxınlarda, indi mən keçirəm artıq sizin o konkret verdiyiniz suala, Müşahidə Şurasının ikinci iclası keçirilmişdi. Yaranma günündən həmin bu iclasa kimi həm
mənim özüm, həm Müşahidə Şurasının üzvləriylə bərabər, hörmətli sədrimiz Mikayıl Cabbarovla bərabər və digər üzvlərlə biz həmin bu strategiyanın üzərində çalışmışıq və fəaliyyət planı adlanan bir sənəd hazırlamışdıq ki, bu da Müşahidə Şurasının qarşısına çıxarılmışdı və təsdiq olunmuşdu. Həmin plan qeyd etdiyim nizamnamədən irəli gələn və cənab prezidentin fərmanlarından irəli gələn məqsədlər üzərində qurulub və bizim bir neçə vacib istiqamətlərimiz olacaq yaxın aylar üçün, bu 2021-ci il üçün. Sözsüz ki, əsas vəzifəmiz azərbaycanlıların yaşayış yerindən belə deyək, asılı olmayaraq, istər Azərbaycanın özündə, istər dünyanın istənilən bir digər dövlətində bu missiya ətrafında toplanmasını, birləşməsini həyata keçirməliyik. Qarabağ Dilçəlik Fondunu bir ümum azərbaycanlıların ümumi platformasına çevirməliyik ki, istənilən bizim həmvətənimiz, soydaşımız yaşadığı yerindən asılı olmayaraq bu böyük missiyaya, bu böyük, mən bunu deyərdim ki, ümumxalq, ümummilli layihəyə öz dəstəyini göstərə bilsin fond vasitəsilə. Çünki fondun əsas məqsədi iyanələri cəlb etməkdir, grantları cəlb etməkdir ki, həmin bu vəsaitlər məhz Qarabağda bərpa işlərinə, bu Qarabağda gələcəkdə inşallah müəyyən işgüzar fəaliyyətinin və bu kimi digər həyatımızın belə deyək, sferalarının dəstəklənməsinə yönəldilsin ki, Qarabağ normal həyata qayıtsın və Azərbaycanımıza sözün əsl mənasında yenidən reinteqrasiya olunsun. Çünki hal-hazırda qeyd etdiyiniz kimi orada demək olar ki, heç bir şey yoxdur. Çünki ermənilər 10 minlərlə orada obyektləri dağıtmışdılar. Yaşayış üçün yararlı bir yer deyil. Biz bunu sıfırdan indi bərpa etməliyik. Mən bir qeyd olaraq müharibədən sonra yaranan təşkilatlara, fondlara fərq eləməz, amma yaranan hər bir məqama tamam başqa gözdən baxıram və məndə elə təəssürat yaranır ki, məhz müharibədən sonra yaranan fondlar tamam başqa bir formanı özündə göstərir. Və məhz Qarabağ Dirçəlik Fondunun digər fondlardan fərqləndirən hansı cəhətlər ola bilər? Çox sağ olun bu suala görə. İlk növbədə onu qeyd etmək istəyərdim ki, fondlar cürbəcür fondlar olur həqiqətən də. Onlar fərqlidirlər. Hərəsinin öz missiyası var, hərəsinin öz strategiyası var. Fondlar var ki, hardasa təcili yardım funksiyasını yerinə yetirir. Tutalım, keçən il biz pandemiya ilə bağlı bu həmin o koronavirusla mübarizə fondu yaradılmışdı. Onun konkret olaraq vəzifələri, məqsədləri var idi ki, yəni bu gün ya sabah müəyyən dəstək göstərsin dövlətə həmin bu çətin bir işdə. Qarabağ Dirçəlik Fondunun vizyonu bir balaca fərqlidir. Bizim qarşımızda bir tapşırıq qoyulub ki, o da ki, sözsüz ki, fondun təsisçisi hörmətli möhtərəm cənab prezident tərəfindən qoyan bir məqsəddir, bir vəzifədir. Biz dayanıqlı bir fond yaratmalıyıq. Dayanıqlı dedikdə bu fond 1 ay, 2 ay, 1 il, 3 il və ya 5 il fəaliyyət göstərməməlidir. Uzun müddətli bir fonddur. Bu Qarabağın dirçəlişi prosesini təkcə maddi obyektlərin orada bərpası kimi görmürük. Yəni bu çox mürəkkəb bir prosesdir, uzun müddətli bir prosesdir. Orada normal həyatın bərpasından söhbət gedir. Ona görə fond uzun müddət ərzində fəaliyyət göstərməlidir. Bu da o deməkdir ki, bu dayanıqlı bir fond olmalıdır. Dayanıqlı dedikdə burada əsas məsələ sözsüz ki, toplanan vəsaitlərin düzgün idarə olunmasından gedir. Qarabağ Dirçəlik Fondunda toplanan vəsaitlər müəyyən bir investisiya belə deyək, siyasəti çərçivəsində idarə olunacaq. Analogiya axtarsaq, bunu hardasa biz Dövlət Neft Fondunda görərik. Çünki Dövlət Neft Fondu da ciddi vəsaitlər toplayıb və o vəsaitləri düzgün şəkildə idarə etməklə müəyyən mənfəət gəlir qazanır. Həmin bu mənfəət də
bizim dövlətimiz üçün vacib olan layihələrə xərclənir. Qarabağ Dirçəliş Fondu da öz strategiyasını oxşar görür. Biz ciddi vəsaitlər toplamaqla, yəni toplayaraq həmin vəsaitləri idarə edəcəyik. Sözsüz ki, söhbət burada yalnız risksiz instrumentlərdən gedə bilər. Yəni biz əgər hər hansı maliyyə instrumentlərinə sərmayə qoysaq, investisiya etsək, bu risksiz olmalıdır. Risksiz dedikdə sözsüz ki, bu dövlətlə bağlı olan bir instrumentlərdən gedir. Dövlət istiqrazları ola bilər, dövlət bankında depozitlərdən söhbət gedə bilər. Yəni hal-hazırda biz bu barədə düşünürük. Bu siyasət artıq hazırlanıb. Bu siyasət müşahidə şurası tərəfindən təsdiqlənib və yaxın gələcəkdə biz artıq həmin toplanmış vəsaitlərin idarə olunması ilə məşğul olacağıq. Bu bizə gəlir gətirəcək və bu gəliri də biz öz layihələrimizə yönəldə biləcəyik. Bu bizim fondumuzun bəzi digər fondlardan, mən hesab edirəm, əsas bir fərqidir. Ondan başqa sözsüz ki, mən hesab edirəm ki, Azərbaycanda bu bir trenddir, yəni bu bir qaydadır. Fondların qarşısında şəffaflıq tələbi qoyulub. Qarabağ Dirçəliş Fondu da bu barədə də müvafiq tapşırıq müşahidə şurası tərəfindən idarə heyətinə artıq verilib. Xarici audit auditi keçəcək hər il və bütün xərclənən vəsaitlər haqqında məlumatı açıq şəkildə yayacaq. Bu məlumat, yenə də deyirəm, auditorlar tərəfindən yoxlanılacaq və onların rəyi də alınacaq. Yəni, mən hesab edirəm ki, dayanıqlı, şəffaf bir fond qurmağa bacaracaq. Hansı ki, bu tapşırıq bizə, yenə də deyirəm, bizim təsisçimiz, möhtərəm cənab prezident tərəfindən qoyulmuşdur. İnvestisiya, sözsüz ki, investisiyalar çox vacib bir məsələdir, amma bizim əsas fəaliyyət istiqamətlərimiz var. Və bu barədə də imkan olsa mən bugün tamaşaçılara böyük məmnuniyyətlə bəzi məlumatları təqdim etmək istərdim. Təbii, məsələ həmin məlumatlardır keçək və mənə bir məqamda maraqlıdır. Cənab prezident dedi ki, 4 Lüksemburq boyda ərazidir və məhz həmin o əraziləri gedib görəndə başa düşürsən ki, düşmən bizim üçün 4 Lüksemburq qədər də problem qoyub, çıxıb gedib. Əslində qalsa orada çox böyük işlər görülməlidir və hətta sektorlara böləndə belə kənd təsərrüfatı, turizm, yaşayış üçün hansısa bir yerlərin yaradılması, logistik baxımdan yaratdığı düşmənin yaratmış olduğu problemlər. Fond bu istiqamətlərdə özü üçün hansısa bir prioritetləri müəyyənləşdiribmi? Bəli, çox vacib məsələdir. Sözsüz ki, ilk növbədə onu qeyd etmək lazımdır ki, hal-hazırda Azərbaycanda yenə də dövlət başçı tərəfindən bu qoyulmuş bir tapşırıqdır və özünün nəzarəti altında olan bir məsələdir. Daimə nəzarət edir bu məsələyə. Hal-hazırda yəni bizim dövlətimizdə dövlət proqramları hazırlanır. Qarabağın yəni bu həmin bu ərazilərin bərpası ilə bağlı olan dövlət proqramları, iqtisadiyyatla bağlı, infrastrukturun tikilməsi ilə, şəhər salma ilə bağlı və s. Yəni böyük proqramlar hazırlanır. Yəni bunların koordinasiyası xüsusi yaradılmış idarələr arası qərargah tərəfindən koordinasiya olunur və birbaşa Prezident Administrasiyasının rəhbəri Samir Nuriyev tərəfindən onun kurasiyasında olan bir məsələdir. Yəni yüksək səviyyədə bu məsələ nəzarət altındadır. Qarabağ Dirçəliş Fondu, yenə də deyirəm, bu böyük işin bir elementidir və həmin bu qərargahın işçi qruplarının bir neçəsində, yəni biz təzəliklə iştirak etməyə başlamışıq. Bizim indi komandamız formalaşandan sonra daha fəal, sözsüz ki, fəaliyyət göstərəcəyik bu qrupların çərçivəsində və həmin bu proqramların həyata keçirilməsi üçün sözsüz ki, vəsaitlər tələb olunacaq və bu vəsaitlərin fərqli mənbələri ola bilər. Sözsüz ki, əsas yəni mənbə bizim dövlət büdcəmizdir, çünki bizim kifayət qədər, yəni deyirəm, resurslarımız var dövlətimizin. Amma məqsəd elədir ki, alternativ mənbələr də tapılmalıdır və alternativ mənbələrdən biri də bizim cəmiyyətimizin tövhəsidir. Cəmiyyətimiz tərəfindən belə deyək, verilən vəsaitlərdir və Qarabağ Dirçəliş Fondu olaraq biz həmin bu vəsaitlərin toplanması üçün bir platformayıq və sözsüz ki, cəmiyyətimizdən toplanan bu ianələrin böyük bir hissəsi həmin bu layihələrə yönəliləcək
idarə həmin bu vəsaitlərin idarə olunması nəticəsində gəlir əldə olunanda həmin bu istiqamətlərə yönəldiləcək. Hal-hazırda bildiyiniz kimi prioritet məsələ təhlükəsizliyin orada bərpa olunması, yəni təmin olunmasıdır. Çünki təhlükəsizlik çox böyük problemdir. Bunu dövlət başçısı dəfələrlə qeyd edib öz çıxışlarında. Erməni tərəfi minaların xəritələrini bizə təqdim etmir. Ona görə biraz işimiz çətinləşir. Amma xüsusi dövlət agentliyi hal-hazırda bu minalarla məşğuldur. Təhlükəsizlik təmin olunandan sonra sözsüz ki, orada daha iri miqyaslı işlər başlayacaq. Amma hal-hazırda əsas infrastruktur məsələləri də həll olunur bildiyiniz kimi. Müvafiq dövlət qurumları tərəfindən işıq kimi, qaz kimi və s. enerjinin təşkisi kimi bu məsələlər öz həllini tapmaqdadır. Həmin bu infrastruktur təhlükəsizlik məsələləri yekunlaşandan sonra sözsüz ki, artıq Qarabağ Dirçəliş Fondu da digər müvafiq dövlət qurumları da daha fəal iştirak eləyəcək bu məsələdə. Və sizin qeyd etdiyiniz kənd təsarrufatı, ekoloji məsələlər, hansısa bizim həmin tarixi abidələrimizin bərpası, sosial obyektlərin və s. yəni bərpası bu maddi belə deyək də bizim obyektlərimizin bərpasında biz fəal iştirak eləyəcəyik bütün dövlət qurumları, bütün qurumlar. Ondan sonra isə artıq inşallah növbəti mərhələdə bu yenə deyirəm həyatın orada bərpası və iqtisadi aktivliyin o cümlədən, yəni onu da biz dəstəkləməyə planlaşdırırıq. O ki qaldı yaxın gələcəyə bizim layihələrimizə. Biz müəyyən bir yəni istiqamətləri özümüz üçün müəyyən etmişik. İlk növbədə sözsüz ki, bizim təkliflərimiz var. Tarixi abidələrlə, müəyyən bizim təbii obyektlərlə bağlı, onların bərpası ilə bağlı bir siyahı hazırlamışıq. Sözsüz ki, bu bizim təkcə qərarımız ola bilməz. Bu həm dövlət başçısı tərəfindən, həm müvafiq dövlət orqanları tərəfindən razılaşdırılmalıdır ki, bu həyata keçirilsin. Biz öz təkliflərimizi təqdim eləyəcəyik və bizim üçün belə deyək, biz hesab edirik ki, müəyyən rəmzi dəyər daşıyan, rəmzi siyasi kapitalı olan obyektlərin bərpasına məşğul olmalıyıq. Ondan sonra sözsüz ki, digər bu sərmayələrin cəlb edilməsi və s. Və bu yaxınlarda biz bir layihə üzərində işə başlamışıq. Mən onu sizin tamaşaçılara göstərə də bilərəm. Bu bir Qarabağ barəsində olan bir internet portaldır. Bu layihənin təşəbbüsü bizə məxsus deyil, təşəbbüskar. Hürmətli Mehriban xanım Əliyevadır və onun təşəbbüsü ilə Qarabağ Dirçəliş Fondu bu layihəni həyata keçirdi, bu yaxınlarda cəmiyyətə təqdim olunacaq. Həmin bu portalda 10 mindən çox foto şəkil yerləşdirilib ki, Qarabağa dəyən ziyan barədə məlumatları əks edir. 150 səhifəlik təxminən ekskluziv münaqişə haqqında kontent yerləşdirib həmin portalda. Onlarla, bəlkə də yüzlərlə Qarabağ və münaqişə haqqında olan kitablar kitabxana rubrikasında öz əksini tapıb və bu portal hal-hazırda 3 dildə hazırdır, Azərbaycan, Rus və İngilis dilində və bu yaxınlarda digər dillərə də tərcümə olunacaq və sosial şəbəkələr vasitəsilə və axtarış sistemləri vasitəsilə dünya ictimaiyyətinə Qarabağ haqqında həqiqətləri çatdırmağa böyük köməkli göstərəcək. Minnətdarım Sələhman mənim. Çox sağ olun. Çox sağ olun. Uğurlar. Qarabağ Dirçəliş Fondunun İdarə Heyətinin sədri Rəhman Hacıyev ilə real intervyuda məhz bu fondun işi ilə bağlı söhbət elədik. Və əslində qalsa, Qarabağın dirçəlməsi heç də təkcə Dirçəliş Fondunun işi deyil, hər birimizin işidir. Ona görə də elə bu məqamdan etibarən hər birimiz düşünür ki, əgər mən həqiqətən də Qarabağı istəyirəmsə, ora özündə necə kömək edə bilərəm? Dirçəliş Fondu bu istiqamətə isə çox kömək edə bilər. Salamat qalın, əsas oldu.